bax da söhbətimizi kifayət qədər öz işinin peşəkarı məlumatlandıracaq. HP Güvən Klinikasına təşrif buyurmuş Ege Universitetinin məzunu uzman psixiatr Ruslan Əliyev. Həkim psixiatr kimi istəyərdim bu məsələyə yanaşaq. Psixiatra kimlər gedir, kimlər getməlidir, kimlər müraciət etməlidir? Ümumiyyətlə, bir psixiatrın fəaliyyətindən uzun-uzun danışmaq olar. O gördüyü işlər, mən bilirəm ki, hətta universitetlərimizin ona aid bir psixiatriya fənni, ona aid kitablar, elmi məqalələr və bu bir elmin, tibb elminin bir qoludur. Belə deyək. Biz günlük praktikamızdan bəhs edirik və tibbi təhsili olmayan insanlara yönəlik fikirlərimizi vurğulaya xahiş edirəm. Belə deyim mən sizə. Mən bir ildir Azərbaycanda işləyirəm və buradan yola çıxaraq təbii ki, biraz danışmaq istəyəcəm. Əsasən bizə həyəcan pozuntuları ilə müraciət edirlər. Nədir bu? Gündəlik insan bir təşviş hiss eləyir. Səbəbi olmadığı yerdə sanki bir şey olacaqmış kimi, sanki nəsə bir pis xəbər eşidəcək, bir bəd bir hadisə baş verəcək şəklində davamlı alarmda olur, davamlı hazır vəziyyətdə olması, yəni ehtiyac hiss eləyir buna və sanki bir döş qəfəsində sıxınlıq, yəni sıxılma hiss eləyir, bir gərginlik hissi olur və yaxud da məsəl üçün panik pozuntuları olur ki, bu həyəcan halının daha yüksəlmiş halıdır, yüksək qorxu şəklində olur bu, nəfəs çatışmamazlığı, təngi nəfəslik, ürək döyüntülərinin artması, sanki ağlını itirir, dəli olur şəklində yüksək qorxudan bəhs edirik və yaxud da depresiyanın əlamətlərindən biraz bəhs eləmək istəyirəm ki, insan, belə deyim, gündəlik həyatda hamımız təbii ki, yaşamımızı sürdürürük, amma bəzi insanlar bəzən problemlərlə qarşılaşa bilir. Bu zamanda insanın dayanma gücü təbii ki, azala bilir. Bu, bütün insanlar üçün keçərlidir. Əsəbilik, gərginlik, yuxusuzluq ola bilir bu insanlarda. Ailə münasibətləri pozula bilir və ya işdə münasibətləri pozula bilir. Diqqəti azala bilir. Təbii ki, bütün bunlar onun funksionallığına təsir, mənfi təsir göstərir. Və ya obsesiv-kompulsiv pozuntuda olduğu kimi, yəni bu insanlar əmin olmama obsesiyonları və kontrol kompulsiyonları şəklində ola bilir ki, yəni tutaq ki, qapını bağlamışam, bağlamamışam, qazı bağladım, bağlamadım. Təbii ki, bütün insanlarda bu düşüncələr var, yəni sizdə də var, məndə də var, amma bu nə qədər narahat edici durumdur. Yəni, mən işdən geri dönüb bu qazı yoxlayıramsa, təbii ki, bu mənim funksionallığıma çox mənfi təsir edəcək. Çünki pasiyent gözləyir orada və mən çıxıb onu yoxlamağa gedirəm. Və yaxud da bəzi başqa düşüncələr ola bilir ki, tutaq ki, mən məsəl üçün burada danışarkən doktora pis söz deyərəmmi, yəni sizə pis söz deyərəmmi şəklində insanı narahat eləyən düşüncələr ola bilir. Bunlar təbii ki, çoxdur. Təmizlik obsesiyaları da var. Bunlar hansısa xəstəliyin əlamətidir? Bəli, obsesiv-kompulsiv pozuntunun əlamətləridir bunlar.